danışıq. Biz adətimizdir. Cavan bir gün qabaq eləyir, mən həmin gün. Xiyar bir kilo oldu da mənim balam. Mama, nə olar, bir dəqiqə. Axşam yeyəcəksən, axşam salatın içində mama qoy. Salatın içində başqa, başqa. Dayan bir dəqiqə, onda gözlə bir dəqiqə doğrayayım. Mənə bə, ora bu boyda qısa bə, o boyda qısa. Bayramdan bayram. Bu səni götür. Mama, çox sağ ol. Gələk, o boy, sənin tayların, sənin tayların deyil, bu yələ idi şey. Sağ ol, xala, sağ ol. Ye, ye, gəl o tərəfə, bəz kimi xarab eləmə, gəl o tərəfə. Gəl o tərəfə, dadın hələ, votavot gəl ona, votavot ona gəl. Mama, qapıdan qırıb, biraz gördüm, mandalina var da, alma da var idi, yiyeyim onları. Gedib güttün, ha. Sonra axşam doğrayacağım, televizora baxın. Yaşıl eynəkli adam, bir dəqiqə gözlə, yaşıl eynəkli adam əcdaha başım verəcək. Əcdaha illi daxil. Ona yığılacaq, komanda şəkilində baxacaq evdə. Orada mama dilimləyəcək, hər özə bir dənə halqa da altdan öcək, onu da çatıracaq. Yaxşı gedir tərəfə, mənə əsəbləşdirmə, yeni yıl günü. Əsəbləşdirmə məni, bir insan döyərəm səni ya. Gözümün içində bax. Rayda da yumurtamazdır, Rayda! Get gilən, şey gilən, Zümrüt xala gilən. Dinən, mama deyir ki, qaynətdiyi əgər yumurta varsa, qaynətdiyi. İki dənə versin, oradan düş aşağı, əzə xala gilə düşərsən. Üç dənə oradan yer kükə. Sildiyin, saat az olacaq, o eləyib onlardan. Qaynamış olsun, belən ki, haçalar qaynamam, maşinkədən nöyt də yoxumuzdur. Get tezələ, tez, işıq indi söyləcək, tezələ, tez, tez, bazar doğrayım, çatdırım da. Get da! Qıza, suyu bağla, tez, eləyim doğrayım. Ay, məsələ. Ay, canım, canım, bax, bacı, yeni ili mübarək, necə belə yıllara çıxasam. Ay, məsələ, ay, canım, nədir bacı? Utanıram da demək. Niyə? İstəyirsən salatımın kartoşkası yoxdur. Kartoşka yoxdur, necə? Qaynamış olsun. Get də, get sən kartoşkanı yerimizə həmişə gələn adam. Qaynamış olsun da, qaynamış. Qaynatma, qaynatma, mən də indi qoymamışam, əzədən göndərdim. Mənə bax, yox olmaz. Sən həmişə bizə kartoşkası gəsin yerində bilirsən. Get oradan 3-4 dənə götür. Varım da, sənə biraz turşu da verdim. Turşu, palçı? Bəli, özüm eləyirəm. Get xaldan iki dənə, sən üçün hamısını yerində bilirsən. Gələ, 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 öyrənmişsən. O kafetdən də bir-iki dənə götür. Götür, götür. Gör, sənin evindir. Bu qədər götürdüm. Götür, sənin evindir, götür. Mamanın bir dənə Polaroidin şəklini çəkə bilirsən? Gəl də mamanın şəklini çək. Qızı, alma axşam. Alma axşamdır, alməni. Yox, yaxmamışdan qabaq, mən yaşıl eynəkli adama verəcək, ona baxa-baxa yiyəcək də. Nə yiyəcək yaşıl eynəkli adama baxa-baxa? Ona baxa, bir şey nə qəşəkdir, əcdaha başı. Ona baxa-baxa, mama sizə hamısı söyləyəcək, verəcək. Kəsilməz, duamız, salamız onadır ki, inşallah Allah qoysa işıqlar sönməz. Sönməz inşallah. Hələ bunun üstündə aynı şəkil gəlin, ne deyim mamanın? Necədir, yaraşığım? Yaraşığım necədir? Yolqa ilə çək, bir dənə mamanı yolqa ilə çək. Balıq üçən bitirir. Hələ, onca növü qırtdan, növü qırtdan, növərtdən, mərtdən mama geyir də bu. Təmiz baltardır da. Çək bir dənə mamanın şəkilini, tez elə. Yolqa ilə çək. Çək, özə çıxan kimi yerinə kağızı fülə. Ləkəli düşürəm, gözlərin bağlı düşməsin. Çəkirsən? Hə, çıxır. Çəkdin. Heç mənə, gözlərimə baxım hələ. Hə, çünki mənim də bir şəkildə gözüm açıq düşərmiş. Mənim bala, bir dənə çək, mamanın təkdir. Mənim də çəkdir. Yox, sən də şəkilimiz var, mişqə ilə yoxdur. Ay, mamacan. Mişqə ilə, bir dənə mamanın. Mişqə ilə, sən mən qalacaq. Sən səni çəkdirsən, mamanın bir dənə mişqə ilə çək, paleroidini evə qoyarıq, bir tərəfə qoyarıq, qalarıq. Çək mamanı, çək, gözlə bir dəqiqə. Hə, çəkirsən? Çıxırt. Çıxır, hə. Fülə, yerlə, yerlə, çıxıram, görsən yerəm orda. Hə, görsən, yəni, televizyondan çək, qoy yadigar qımsın. Çıxırsan? Hə. Mama, televizyondan sizinlə yaylığı götürsün. Tez olsun, bir dəqiqə ya, bunun üstündən barmaq ləkiz düşər bir dəqiqə ya. Yaylıq elə qəşəyə, güldən düşür televizyonun üstündə. Hə, hə, hə. Qoy, çivet nə oydu, qoy, çivet. Çəkirəm, çəkirəm. Bir dəqiqə gözlə, bir dəqiqə gözlə, qoy, qoruyayım bir dəqiqə, sakin. Ayağım yaxşıdır, hə. Çıxır, hə, çəkirəm. Yerlə, çəkdən. Qıza, bir xəbər elə da evdiklərin qızı. Televizor düşdü, baxım hələ. Televizor düşdü. Televizor məndən qəşək düşdü. Zeynəb çıxdı ya. Gəl bacım, gəl qardaşım. Bir olay yə. Gəl mama qurban. Əndi mandalinin vaxtıdır. Bu saatdə özü nə eləyərlər? Mandali yiyərlər. Əvvəlcə birinci ataya, evin böyüyünə, ay kişi. Gələ. Gələ, üzü gözü yeni il günüdür, üzü gözü. Sigarəli küsünədir, ev qəqqəri oldu. Gələ, gələ. Gələ, mama qurban, sən də. Sən də gələ, gələ, ye mama qurban, gələ. Ye! Mama, niyə ağlayacaq? Bu yeni il deyil. Ağlamalı şey deyil. Anamı sevdi.
sevdiği mahne, rahmetli anamın sevdiği mahneydi. Yaşa, yaşa. Nene, nenenin sevdiği mahneydi. Kardeşim. Nene sevdiği mahneyse, nene için anlamam, nasıl için yok. Köpeği oğlunun kızı, bayram vakti beni ne de nalaya teliyor. Bibi. Yatmıyor. Mama yaşa. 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 Başına vurun. Başına vurun acısın. Dayan bir dakika. Gere ben vuram. Ne kapacı? Gere ben vuram. Ay atlanır görseydim hadi. Görürsen zay oldu ya. Can. Can. Bala. Yaşa benim kaldım. Her defa yaşa. Baba aslında ne? Vay nana. Yapmıram, bakıram. Mama, mama, yaptı neyi yaptı? Gidin yatın önce, 12'ni indi az kapı. Ben burasını 12'ni, 12'ni vuran kim o mama önce? Bale. Ölürüm de, ben bedbağı için ölürüm. Bale. Bülbül güle saçağında. Yeri diyor, ağlamamın vakti değil. Sevinciğimden ağlayıram, Mehmet Bahri'yi çok istiyorum ben. Mehmet Bahri'nin mağlarını koymamak lazım, yeni mağlarını koymamak lazım. Ben koy, televizyonda geldi de Mehmet. Görürsen çıktı. Yedinci kanalda geçiyor, orada bir şeyler var orada. Yedinci kanal Rus kanalıydı, oraya bakmıyor, Rusları. Görürsen kızı, dürün dürün oynayayım o Mehmet Gürbet. Akşamla yayar, akşamla. Şimdi 12'ni vuracağım. 12'ni bir tane vursaydı geçerdi 99'a. Çok düşende tünürlü. Ay kişi sen hoşladığın mahnıdı. Bir tanış da, bir tanış da. İçimizde yeni yeni tanış. Hırsız oğlum. Mama, hamı hayatta oluyor. Biz kalmışız. Oynayın uçaklar hamı çıkın yukarı. Portadan ayağın göz ve düşer port yer gözü. Ada portadan ölür müsün? Ben ne portadacı? Hayale akşamlar. Tam bir imkan ver, ay değildi bir defa görürüm bunları. Niye bunlarsa haberlerini açsa beni? Haberlerde Mehmet Bahri, bize sen deniz. Akşamlar ya ya. Bale. Bale, sesi var kurbanım. Mehmet Bahri. Sen yetimce, gir içeri kız uşağı, sen gecenin bir öğrenin. Hayatta mahrem şu oğlanlardı, kokoşlar hayattaydı, kokoş seni bu. Kokoşlar seni, lan o, lan o. Kızı kulağın alsın da. Kar, sen savaş gün suri de, koy gurusun da, üç güne önce buraya. Sen savaş günlerde gelin. Bayda ışıklar söndü. Vay nana, Mehmet Bahri geldi yolda. Daha da televizyon hoca lambiskası kızacak, bu açılacak da Mehmet Bahri gitti de. Mehmet Bahri gitti de, vay dede ya. Hocam bir lambiska güzel televizyonu açılar, biz de televizyona bakarız. Bir de onun başına vurayla televizyonu. 99 girin, girin bu ha. Dayan, atır, atır. Hadi kızar kızar, kızmayın göz yana kadar. 3 saat üzüldü. Çay demli. Ne varsa başkiler mi gelin çıkın daha ya. Seni ben yonduracağım o. Seni ben yonduracağım. Sen beni üşüp oraya beynime kızdırdın. Git bu tarafa kız uşağı sen. Ben tuvalete gitmeye çalışacağım. Düşeceğim hayatı oynayacağım. Sen ayakların su olacak. Su olacak ayakları. Eğer savaşkiler bir su elerdiğinde gündüzler oynamayacak hayatta. Yok şey. Keç tarafı koy indi. 12'ni vursun. Şey elerde bir şey elerde. 12'ni vursun yatayda. Ne ineceği day? Tardı da yeni yedik tardı da.